Erməni hərbiçilər Xankəndi, Xocalı və Xocavənddən tamamilə çıxarılır. Son dəqiqə. Zəhmət olmasa videonu bəyənib fikirlərinizi yazın. Erməni dığaları bu tərz videolara dislike atır. Ermənistan ordusundan müqavilədə hərbi qulluqçulara müqavilələrinə xitam verilir. Konkretas xəbər verir ki, bu barədə Mediaport Telegram kanalı yazıb. Məlumata görə Müdafiə Nazirliyi müqavilədə hərbi qulluqçulara bununla bağlı bildiriş göndərib. 8 yanvar tarixindən etibarən onların müqavilələri ləğv ediləcək. Ermənistan Müdafiə Nazirliyindəki mənbə bildirir ki, yeni müqavilələr Qarabağdan çıxarılacaq hərbiçilərin müəyyən hissəsi ilə imzalanacaq. Belə ki, Ermənistan ordusunda hərbi qulluqçuların sayı azalacaq. Bu, Qarabağda, Xankəndi, Xocavənd və Xocalıda hələ də qalan erməni silahlı birləşmələrinin tezliklə çıxarılacağı deməkdir. 10 noyabrda imzalanan üçtərəfli razılaşmanın 4-cü maddəsində erməni silahlı birləşmələrinin sülh məramlarının yerləşdirilməsinə paralel olaraq çıxarılacağı əksini tapıb. Lakin razılaşmadan 2 aya qədər vaxt keçməsinə baxmayaraq, bu hələ də reallaşmır. Rəsmi Bakı bununla bağlı qəti mövqeyini ortaya qoyub və gözləntilərə görə 11 yanvarda tarix dəyişdirilə bilər. Moskvada baş tutacaq Azərbaycan prezidenti ilə erməni baş nazirinin görüşməsində bu məsələ həll olunmalıdır. Armenian Military Portal Telegram kanalında bir neçə gün öncə yazılırdı ki, yaxın gələcəkdə Ermənistan ordusu Qarabağdan tamamilə çıxarılacaq. Qarabağda yalnız yerli əhali, sülh məramlar və az sayda erməni qüvvəsi qalacaq. Ermənilər sərhədi pozdu, sülh məramlar hərəkətə keçdi. Ermənistan tərəfi Azərbaycanla sərhəddə yenidən gərginlik yaratmağa cəhd edib. Oxu24.com xəbər verir ki, bununla bağlı sosial şəbəkələrdə video yayılıb. Videonu qeyd alan hərbiçimiz qeyd edir ki, erməni əsgərləri Azərbaycanla Ermənistan arasında olan neytral zonaya daxil olub. Bu zaman Rus sülh məramları onları geri qaytarmaq istəyəndə mübahisə düşüb. Əsgərlərimiz qeyd edib ki, erməni hərbiçiləri ərazini tərk etməsə və onlara doğru yaxınlaşsa atəş açacaqlar. Şurnuq kəndində Azərbaycana aid lövhə yerləşdirildi. Şurnuq kəndinin Azərbaycana aid hissəsinə artıq lövhələr yerləşdirilib. Axaras xəbər verir ki, bununla bağlı foto sosial şəbəkələrdə yayılıb. Qeyd edək ki, Azərbaycan ordusu ermənilərə Şurnuq kəndindəki 12 evin Azərbaycana aid olduğunu bildirmiş və işğal zamanı özbaşına olaraq irəli çəkdikləri sərhədləri bərpa etmək və o evləri boşaltmaq üçün 5 yanvara qədər onlara vaxt vermişdi. Hafiz Hacıyevdən sensasiyon açıqlama. Ermənilər balalarımızdır, onları qorumaq lazımdır. Müasir Müsavat Partiyasının sədri Hafiz Hacıyev növbəti dəfə qalmaqallı fikirləri ilə çıxış edib. Oxu24.com xəbər verir ki, partiya sədri Reaksiya TV-nin efirində ermənilər bizim övladlarımızdır, onları qorumaq lazımdır kimi ifadələr səsləndirib. O daha sonra bildirib ki, Xankəndiyə icra başçısı təyin olmaq istəyir. Azərbaycan hərbi kolonu Qırmızı Bazardan keçir. Ermənilər heyrətlə tamaşa etdi. Sosial şəbəkələrdə Azərbaycan ordusunun Xocavəndin ermənilər yaşayan Qırmızı Bazar qəsəbəsindən keçən kolonun görüntüləri yayılıb. Kadrlardan da görünür ki, hərbi yük avtomobillərindən ibarət kolon yolun kənarında dayanıb. Ermənilər isə onları heyrət və qorxu içərisində tamaşa edir. Qeyd edək ki, Azərbaycan ordusunun Şuşaya dislokasiya olmuş bölmələrin təminatı ilə bir çox hallarda Qırmızı Bazar, Xankəndi yolu ilə Rusiya hərbi polisinin müşahidə altında həyata keçirir. Vaxtaşırı olaraq bu qəsəbədən Azərbaycan ordusunun hərbi kolonları hərəkət edir. Qəsəbə ermənilərin nəzarətində olsa da Azərbaycan ordusu Qırmızı Bazarın 700-800 metrliyində mövqe tutub. Ermənilərin şərəfinə badə qaldıran əsgər görün kimiymiş. Məlumdur ki, bir müddət öncə sülh məramlı əsgəri ermənilərə biz sizi qorumağa gəlmişik ifadəsi ilə müraciət etmişdi. Bu hadisədən sonra daha bir əsgər Azərbaycanlıları yeni il qabağı təbrik etdi. Sosial şəbəkələrdə hər kəs ikinci əsgərində Rus sülh məramlısı olduğunu düşündülər. Oxu24 son xəbər azısından xəbər verir ki, İkinci videodakı salam göndərən əsgərin Azərbaycanlı olduğu barədə məlumat daxil olub. O məşhur əsgər Muradov Aleks Mübarizoğludur. Ağstafalıdır, Tiveridə doğulub böyüyüb. Həmçinin bildirilir ki, həmin əsgər Qarabağda olan Rus sülh məramlısı yox, hazırda Rusiyada hərbi hissədə xidmət borcunu yerinə yetirən Azərbaycanlı şəxsdir. İtkin əsgərimizin nəşə 60 gündən sonra tapılıb. Vətən müharibəsində şəhid olan Zaqatala sakini dəfn edilib. APA-nın yerli bürosunun verdiyi xəbərə görə, rayonun yuxarı Sardağlar kənd sakini 1994-cü il təvəllüdlü Ramazanov Vüsal Vahidoğlu vətən müharibəsinə könüllü yollanıb. Vüsal Ramazanov sonuncu dəfə oktyabrın 27-sində ailəsi ilə telefon əlaqəsi yaradıb. Həmin tarixdən sonra onunla əlaqə yaratmaq mümkün olmayıb və itkin kimi qeydiyyata alınıb. Təxminən 2 aydan sonra Vüsal Ramazanovun cəsədi tapılıb. Onun Xocavəndin Qırmızı Bazar qəsəbəsi istiqamətində gedən döyüşlərdə qəhrəmancasına şəhid olduğu məlum olub.
Şəhidin cənazəsi bugün Zaqatalaya aparılan doğulduğu kənddə torbağa tapşırılıb. Allah rəhmət eləsin. Hadrutda küçələrə Azərbaycan adları verildi. İşğaldan azad olunan Hadrut qəsəbəsində bərpa işləri başlanılıb. Axaraz xəbər verir ki, hazırda qəsəbə ərazisində istiqamət verici nişanlar quraşdırılır. Həmçinin ərazidə yer adları əks olunan lövhələrin vurulmasına başlanılıb. Qəsəbədə artıq infrastruktur bərpa işlərinə də start verilib. İlkin mərhələdə əmlak məsələsi üzrə Dövlət Komitəsinin üzvləri qəsəbədə ünvanları təyin edib, küçə adları bərpa olunub. Küçə adları divarlara vurulur. Hadrut küçələrinə Azərbaycanın tarixi şəxsiyyətləri ilə yanaşı, milli qəhrəman və Qarabağ müharibəsində şəhid olan şəxslərin adları verilib. Xocavənddə 62 nəfərlik diversiya qrupu saxlanılıb. Nazir Azərbaycan Respublikasının Xarici İşlər Naziri Ceyhun Bayramovun BMT-nin baş katibi Antonio Guterres'ə ünvanladığı Ermənistanın beynəlxalq hüquqa və 10 noyabr tarixli üçtərəfli bəyanata zidd olaraq sabitliyin pozulmasına yönələn fəaliyyəti barədə məktubu BMT-nin baş assambleyasının və Təhlükəsizlik Şurasının sənədi kimi yayılıb. Bu barədə axıraza Azərbaycan Xarici İşlər Nazirliyindən məlumat verilib. Məktubda 10 noyabr tarixli üçtərəfli bəyanatdan sonra Azərbaycanın münaqişə təsirinə məruz qalan bütün ərazilərində bərpa və reinteqrasiya üzrə geniş miqyaslı işlərə başladığı bir vaxtda Ermənistanın bölgədə sülh, əməkdaşlıq və inkişafın təmin edilməsinə təhdid təşkil edən fəaliyyəti barədə məlumat verilir. Belə ki, Azərbaycanın işğaldan azad olunmuş Xocavənd rayonu ərazisində Ermənistanın silahlı qüvvələrinin diversiya təxribat fəaliyyəti qeydə alınaraq Azərbaycanın müvafiq qurumları tərəfindən aparılan antiterror əməliyyatı nəticəsində Ermənistan vətəndaşları olan 62 nəfərdən ibarət diversiya qrupunun üzvləri saxlanıldığı bildirilir. Türkiyə ölkəmizdə hərbi bazalar quracaq, Müdafiə Nazirliyindən cavab. Bir sıra xarici media orqanlarında ölkəmizin 3 şəhərində Türkiyənin aviasiya hərbi bazalarının qurulacağı barədə xəbərlər yayılıb. Qafqaz İnfo xəbər verir ki, Müdafiə Nazirliyinin mətbuat xidmətinin rəisi Polkovnik Vaqif Dərgahlı yayılan bu xəbərlərin həqiqəti əks etdirmədiyini bildirib. Vaqif Dərgahlı qeyd edib ki, Azərbaycan tərəfdar çıxdığı beynəlxalq müqavilələrdə nəzərdə tutulmuş hallar istisna olmaqla öz ərazisində xarici hərbi bazalarını yerləşdirilməsi siyasətindən kənardır. Nəzərə almaq lazımdır ki, Azərbaycan qoşulmama hərəkatının üzvüdür və 2019-2022-ci illər üçün bu hərəkatın sədridir. Koronavirus pandemiyasının baş alıb getdiyi bu vaxtda immuniteti gücləndirməyin ən yaxşı yolu baldır. Hələ bu bal Lerik və Astara dağlarının məhsuludursa, təbiiliyinə şübhəniz olmasın. Vaxt itirməyə belə dəyməz. Elə indi sifariş edin. Çatdırılma pulsuzdur. 3 kg bal alana 1 kg hədiyyə.